vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Karantin rejiminin yenidən sərtləşdirilməsi ilə bağlı iqtisadçı Quba Dibadoğlu öz fikirlərini bildirdi. Karantin rejimi sərtləşdirilirsə, zəhmət çəkin 190 manatı verin. Dəfələrlə xəbərdarlıq etdim ki, belə idarəçilik olmaz. Əvvəla biznes üçün yalnız açılış deyil, həm də bağlanış da əlavə xərcləri yaradır. Nədən biznesi məhv edirsiniz? İndi biznes 2 dəfə bağlanış və 2 dəfə də açılışa məsrəf etməlidir, deyə iqtisadçı Qubad İbadoğlu bildirib. İqtisadçı daha sonra, əgər sərt karantin rejimi uzadılarsa, əhali evdə qalmalıdırsa, onda zəhmət çəkin. İyun və iyul ayları üçün dövlət məşğulluq xidməti orqanlarında işsiz kimi qeydiyyata alınan şəxslərə yaşayış minimumu həcmində 190 manat bir dəfəlik ödəmənin verilməsini, haqqı ödənilən ictimai iş yerinin yaradılması vasitəsilə işsiz şəxslərin müvəqqəti məşğulluğunu, pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən fərdi sahibkarlara maliyyə dəstəyinin göstərilməsini, əhaliyə güzəşli işıq limitinin 100 kilovat həcmində artırılmasını təmin edin, deyə fikirlər səsləndirib. Qubad bəy sonda isə bunların edilmədiyi təqdirdə gerçəkdən də üsyan olacağı barədə xəbərdarlıq edib. Milli Məclisin iclasında deputat Əli Məsimli koronavirus pandemiyası ilə əlaqədar işsizlər üçün verilən 190 manatlıq bir dəfəlik ödənişin iyun və iyul ayında da ödənilməsini təklif edib. Maliyyə Naziri Samir Şərifov isə bu məsələnin hökumətin diqqətindən kənarda qalmadığını bildirib. Milli Məclisin iclasında deputat Əli Məsimli koronavirus pandemiyası ilə əlaqədar işsizlər üçün verilən 190 manatlıq bir dəfəlik ödənişin iyun və iyul aylarında da ödənilməsini təklif edib. Əli Məsimli aprel və may aylarında sahibkarlara və əhaliyə verilən dəstəyin sonradan kəsildiyini bildirib. Daha sonra millət vəkili karantin rejiminin əvvəlki formasına qayıdıldığı halda bir neçə istiqamətdə işlərin sürətləndirilməli olduğunu və pandemiyadan əziyyət çəkən sahələrə də iyun və iyul aylarında ödəniş edilməsinin vacibliyini qeyd edib. Məsələ ilə bağlı Maliyyə Naziri Samir Şərifov isə Əli Məsimlinin qaldırdığı məsələlərin hökumətin və dövlət başçısının diqqətindən kənarda olmadığını bildirib. Daha sonra isə Samir Şərifov təxirə salınmadan müvafiq qərarların qəbul ediləcəyini vurğulayıb. Milli Şuranın Koordinasiya Mərkəzinin və Müsavat Partiyasının üzvü Tofiq Yaqublunun sanksiya müddəti 2 ay uzadıldı. Bugün Nizami rayon məhkəməsində keçirilən qapalı iclasda hakim Rauf Əhmədov müstəntiq Ramil Əliyevin həbs müddətinin uzadılması ilə bağlı müraciəti təmin edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zaydov bildirib ki, martın 22-sində paytaxtın Nizami rayon ərazisində Tofiq Yaqublunun idarə etdiyi avtomobil Elxan Cəbrayılovun idarə etdiyi avtomobillə toqquşub. Faktla bağlı Nizami rayon polis dairəsində cinayət məcəlləsinin 221.3-cü xuliqanlıq, silahdan və ya silah qismində istifadə olunan əşyalardan istifadə edilməklə törədilməsi zərər çəkmiş şəxsə zor tətbiq olunması ilə, yaxud özgənin əmlakının məhv edilməsi və ya zədələnməsi ilə müşahidə olunduqda maddəsi ilə cinayət işi başlanılıb. Yol nəqliyyat hadisəsi Tofiq Yaqublunun öz təqsiri üzündən baş verdiyi halda o əsaslı səbəb olmadan mübahisə edərək, Elxan Cəbrayılovun və onun sərnişini olan həyat yoldaşı Cəvahir Cəbrayılovanı yumruq və vintaçanla vuraraq müxtəlif dərəcəli bədən xəsarətləri yetirib, deyə Ehsan Zaydov qeyd edib. Tofiq Yaqublu isə ittihamları rədd edib və sifarişlə ona qarşı təxribat törədildiyini bildirib. Yaqublu məhkəmədə deyib ki, həbsi Facebookda yazdığı statuslar və Amerikanın səsinə verdiyi müsahibəsi ilə bağlıdır. Yasamalda keçirilən əməliyyat zamanı kobudluq olmayıb. Vətəndaşı alt paltarında evindən çıxarmaq göstərişini verən polis kapitanı Şəhriyar Hüseynzadənin hərəkəti tam qanuni olub, cəzalandırılmayıb. Heç icra başçısı işləyən atası tərəfindən də tənbih edilməyib. Bu fikirləri Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zaydov səsləndirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zaydov Yasamal rayonunda keçirilən əməliyyat zamanı polis zabitinin hərəkətində, əməlində heç bir qanunsuzluq, qanun pozma və kobudluq olmadığını bildirib. Ona görə də ona Daxili İşlər Nazirliyi tərəfindən heç bir cəza verilmədiyini deyən Zaydov,
Həmin zaman orada olan əməkdaşların da heç bir qanuna zid hərəkət etmədiyini bildirib. Atasının onu tənbih etməsinə gəlincə bu məsələnin də araşdırıldığını, lakin Ağcabədir rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynovun heç vaxt oğlunun işinə qarışmadığını və elə bir söz demədiyini bildirib. Rafil Hüseynov oğlunun Bakıda özünün isə Ağcabədidə olduğunu və iddia edilən ifadələri işlətmədiyini vurğulayıb. Avropa İnsan Hakları Məhkəməsi iyunun 25-də vəkillik fəaliyyətinə xitam verilmiş Xalid Bağrovun iki şikayət üzrə qərarını elan edəcək. Xalid Bağrovun ifadələrinə görə şikayətlər vəkillər kollegiyasından uzaqlaşdırılması ilə bağlıdır. Məlumata görə Xalid Bağrovun vəkillər kollegiyasından uzaqlaşdırılması onun polis zorakılığı məhkəmə sisteminin fəaliyyəti ilə bağlı ictimai açıqlamalarına görə olub. Xalid Bağrov 2011-ci ildə digər hüquqşünaslarla birlikdə Azərbaycanda hüquq peşəsinin qarşılaşdığı problemləri müzakirə olunduğu ictimai toplantıya qatılıb. Həmin toplantıda konkret məhkəmə işindən çıxış edərək polis zorakılığı haqqında bəhs edib. Onun fikirləri yerli mediada yayılıb. Bunun ardınca Bakı Şəhər Baş Polis İdarəsi Azərbaycanın Vəkillər Kollegiyasına şikayət edib və kollegiya dərhal polisə böhtan atması iddiası üzrə Xalid Bağrov barəsində intisam icraatına başlayıb. 2011-ci ilin avqustunda kollegiyonun vəkillik fəaliyyətini bir illiyə dayandırıb. 2014-cü ildə siyasətçi İlqar Məmmədovun cinayət işi üzrə müdafiə edərkən verdiyi açıqlamalara görə Vəkillər Kollegiyası Xalid Bağrova qarşı yenidən intisam icraatı başladıb. 2015-ci ilin yayında kollegiya Xalid Bağrovun vəkillik fəaliyyətinə xitam verilməsi üçün məhkəməyə müraciət edib. Məhkəmə isə kollegiyanın istəyini təmin edib və hesab edib ki, Xalid Bağrov məhkəmə hakimiyyətinin durumu və xüsusilə bir hakimə yönəlik ifadələri ilə dövlətə kölgə salıb və məhkəmə sisteminin etibarını zədəliyib. Apellyasiya və kassasiya instansiyaları həmin qərarı dəyişməyib. Xalid Bağrov Avropa İnsan Hakları Məhkəməsinə şikayətində Avropa Konvensiyasının 10-cu ifadə azadlığı və 8-ci şəxsi həyata hörmət maddələrinə söykənərək barəsindəki intisam icraatının onun ifadə və şəxsi həyata hörmət haqqına müdaxilə təşkil etdiyini iddia edir. Eyni zamanda iddia edib ki, ifadələrinə görə cəzalandırılıb və bu onun 18-ci maddə ilə təminat altına alınan hüquqlarına müdaxilə məzmununda olub. Xalid Bağrovun şikayətləri Azərbaycan hökuməti ilə 2015-ci və 2016-cı illərdə kommunikasiya edilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.